Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidməti tərəfindən Təhlükəsiz İş Həftəsi layihəsinə başlanılıb. Layihə sentyabrın 21-nədək davam edəcək. Bu barədə bugün keçirilən mətbuat konfransında məlumat verildi. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidmətinin rəisi Fuad Əlizadə bildirib ki, təhlükəsiz iş həftəsinin keçirilməsində məqsəd əməyin mühafizəsində nəzarəti gücləndirməkdir. Xidmət rəisi onu da söylədi ki, iş yerlərində əmək qanunvericiliyinə əməl olunması və əməyin mühafizəsi normalarının tətbiqinə dövlət nəzarətinin gücləndirilməsi istiqamətində xeyli iş görülüb. Bu hesaba da istehsalatda baş verən bədbəxt hadisələrin sayı əvvəlki illərlə müqayisədə xeyli azalıb. Baxmayaraq ki, son 10 ildə 1 milyon 200 mindən artıq yeni iş yeri açılıb və yüzlərlə istehsal sahələri fəaliyyətə başlayıb. Bütün bunlara rəğmən işə götürənlər arasında hələ də əmək mühafizəsində nöqsanlara yol verənlər var. Bu kampaniya çərçivəsində Dövlət Əmək Müfəttişliyi Xidmətinin bütün işçiləri Bakı və Sumqayıt şəhərlərində aidiyyatı dövlət və qeyri-dövlət qurumlarının əməkdaşları ilə birlikdə işə götürənlərdə əmək mühafizəsi qaydalarına riayət olunmasının normalarını yerindəcə araşdıracaqdır. Xidmət rəisi onu da söylədi ki, qərarı alınıb ki, təhlükəsiz iş həftəsi kampaniyası hər rübün birinci ayında keçirilsin. Aparılan monitorinqlər nəticəsində işçilərin həyat və sağlamlığı üçün təhlükə törədən əmək şəraiti aşkarlanarsa, həmin xidmət, tikinti və yaxud istehsal sahələrində iş dayandırılacaq. Aşkarlanan qanun pozuntusu barədə inzibati xətalar məcəlləsinə uyğun olaraq qərar qəbul ediləcək.